evden aparıblar. Bakı adı ilə değişikdim ki, iki gündən sonra uşaq şöbədədir. Biz tələsik 5 il. Hökum sürülüb 5 il. Kanalımıza müraciət edən Şirinova Sədaqət xanım bildirir ki, onun 22 yaşlı oğlunu avqust ayının 6-sında Bakıya iki mülki şəxsin apardığını və onun üzərinə narkotiklərin alqı-satqısı maddəsini qoyaraq ona ağır cinayətlər məhkəməsinin qərarı ilə 5 il həbs edildiyini deyir. Ana onun oğlunun bu işlərə məşğul olmadığını və oğlunun işinə düzgün baxılmasını istəyir. Daha ətraflı şikayətçinin özündən eşidək. Şirinova Sədaqət Raqif qızı. Oğlumu evden aparıblar, Bakı adı ilə avqustun 6-sında uşağı evden aparıblar, 15 iradələrində Bakıya gedirəm. Çünkü mən eşitdim ki, bir de eşitdim ki, iki gündən sonra uşaq şöbədədir. Avqust satqı yazıblar uşağa. Tez tələsik 5 il, hökum sürülüb 5 il. Amma mən də çıxış eləməmişəm, çünki mənim ürəyim doludur. Neye göre ki, benim uşağım bu işlerle məşğul olmuyor. Alqı satqı eləmiyordu benim uşağım. Narkotik eləmiyordu. Alqı satqı deyirler. Çünkü alqı satqı elə eşitdim. Çünkü ben inanmadım. Alqı satqı eləmiyorsə, ben o, mesela o işleri ben görmedim uşağımla. Ne bileyim, evime gelen olmadı. Ne bileyim, o barədə ben görmedim. Hiç ne inanmıyorum. İnanmıram. Oğlunuzu çağırma. Çünkü oğlumun saflığından istifadə elədilər. Uşağımın saflığından istifadə elədilər. Uşağımda biraz qüsur var idi. Çağıran iki dənə şəxsi adları birinin adı Pərviz, birinin adı Namir. Uşağımı çağırdılar ki, Bakıya gedirik. Oğlunuz tanıyırdı o çağıranları? Bilmirəm. Oğlum tanıyırdısa ama mən tanımadım. Ama tanımırdı. Çünki oğlan mənə bir dəfə gəldi, dedi ki, xala, Moskvadan gəlmişəm. Bəs oğlundan görüşməliyəm, oğlu dostuyam. Mənim oğlumu Moskva adda, oğlan nə bilim, oğlan tanımırdı. Çünki Moskvaya getmir mənim oğlum. Şikayətim oğlumun işinə düzgün baxılsın. Tez tələsik qərar veriblər, 5 il hökum sürülübdür. Məhkəmələrdə mən çıxış eləməmişəm. Çünki məhkəməni Promoy Ağır Cinayətlər Məhkəməsinə verdilər. Mən elə bilirdim ki, məhkəmə Ağcabədə olacaq. Vəkilim olmadı, tək oldum. Mən də elə heç nə. 3 dənə məhkəməsi olub, əvvəl 4 ay yazmışdılar, sonra 5 il yazdılar. Ancaq mənim uşağımın saflığından istifadə elədilər. Çünki mən inanmıram. Mənim uşağımın işinə düzgün baxılsın. 4 ay iş verilmişdir, sonra tələsik 5 il. 5 il. Hüküm verdiler. Uşağım 1 il 7 aydı. 1 il 7 aydı içeridə yatır. Bayram Obbalay Sədoğlu. Neçə yaşı var? 21 yaşında bu iş, ilinci 22 yaşı var. 98-ci təvəllüd. 98-in oktyabrın 27-sində anadan olur. Ağcabədi şəhərində. Mənim uşağımın saflığından istifadə elədilər. Mən buna dözə bilmirəm. Siz nə tərdir? Bu işi uşaq törətməyibdir. Bu alqı-satqı sözü yalanlandır. Mən inanmıram. Mənim uşağımın işinə düzgün baxılsın. Düzgün hökum sürülsün.